Düşmən ötən gün tərtərə 400'e yaxın mərmi atıb 8 ev tamamilə dağılıb. Sentyabrın 27-sindən oktyabrın 5-inədək Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən Tərtər şəhərinin artilleriya atəşinə tutulması nəticəsində mülki vətəndaşların məxsus neçə evə və inzibati binaya ziyan dəydiyi məlum olub. Belə ki, oktyabrın 5-də düşmən Tərtər şəhərinə 400'e yaxın top mərmisi atıb, nəticədə 8 ev tamamilə dağılıb, 48 evə isə ziyan dəyib. Döyüşlərin başladığı gündən indiyə dək Tərtərdə ümumilikdə 17 sosial obyektə və 298 evə ziyan dəyib, 68 ev isə tamamilə dağılıb. Rayonun 8 mülki sakini həlak olub, 33 nəfər isə yaralanıb. Gelsin abi. Salam eləyəcəm, kolay gəlsin. Qeyd edək ki, düşmən oktyabrın ikisi gün ərzində Tərtərə 2000'dən çox mərmi atıb. Ermənistan silahlı qüvvələrinin bölmələri dünən və bugün də Tərtər şəhərini artilleriya atəşinə tutmaqda davam edir. Hazırda döyüşlər gedir. Şamxal Cəlloğlu, Cabir Məmmədov, Səs TV, Tərtər.